Məlum olduğu kimi, 2019-cu ilin dekabr ayında Çinin Uhan şəhərində yayılan koronavirus pandemiyası dünyanın 200-dən artıq ölkəsində qeydə alınıb və sürətlə yayılmaqdadır. Ən inkişaf etmiş ölkələr belə bu virusla mübarizədə acizdirlər. Gündə yüzlərlə insanın həyatı sona yetir. İlk gündən Prezident İlham Əliyevin rəhbərliyi ilə koronavirus pandemiyasının ölkəmizdə geniş yayılmasının qarşısının alınması istiqamətində çox mühüm addımlar atılıb. Qətiyyətli tədbirlər görülüb və hazırda da bu istiqamətdə işlər davam etdirilir. Şəhərimizdə də koronavirus epidemiyasının geniş yayılmasının və yaranıb biləcək təhlükənin qarşısının alınması məqsədi ilə qabaqlayıcı tədbirlərin daha effektiv olması üçün Sumqayıt şəhər icra hakimiyyəti şəhər sakinlərinə müraciət edir. Özünüzün, ailənizin sağlam və salamat qalması naminə evdə qalın. Çox ciddi ehtiyac olmadığı təqdirdə evdən çıxmayın. Uşaqları ticarət obyektlərinə, insanların sıx toplaşdığı yerlərə aparmayın. Mümkün qədər nəqliyyat vasitələrindən az istifadə edin. Ticarət mərkəzlərinə, ictimai nəqliyyata tibbi maskasız daxil olmayın və sosial məsafə saxlayın. Özünüzü, yaxınlarınızı və digər cəmiyyət üzvlərini qorumaq üçün mövcud sanitar gigiyenik qayda və tələblərə ciddi riayət edin. Soyuqdəymə və qrip əlamətli insan gördükdə ondan mümkün qədər uzaq durun. Tanıdığınız şəxslərlə qarşılaşdıqda yaxın təmasdan, əl ilə görüşməkdən çəkinin. Özünüzdə və ailə üzvlərinizdə soyuqdəymə, halsızlıq, yüksək hərarət halları aşkar etdikdə dərhal həkimə müraciət edin. Sizdən xahiş olunur, Operativ qərar qəhinin bütün tələb, tövsiyələrinə və qayd olunan qaydalara ciddi riayət edin. Hər bir şəhər sakininin qəbul olunmuş qaydalara ciddi əməl etməsi nəticəsində biz bu böyük bəladan daha tez və daha az itki ilə çıxa bilərik. Ölkəmizdə Eləcə də şəhərimizdə koronavirus infeksiyasına qarşı aparılan tədbirlər yüksək səviyyədə davam etdirilir. Sanitariya epidemioloji vəziyyət ciddi nəzarət altında saxlanılır. Azərbaycan güclü dövlətdir və öz vətəndaşlarının bu təhlükədən də etibarlı müdafiəsini təşkil etmək üçün zəruri potensiala malikdir. Həyata keçirilən qabaqlayıcı tədbirlərin isə bu infeksiyanın yayılmasının qarşısını alacağı şübhəsizdir. Dünyanın bu yeni belası olan COVID-19 ilə mübarizə hər birimizdən böyük məsuliyyət, həmrəylik və birliyini nümayiş etdirməyi tələb edir. Koronavirusla mübarizədə Azərbaycan həkimləri öz vəzifə borclarını şərəflə yerinə yetirirlər. Onlar öz həyatını risk altına alaraq gecə-gündüz xəstələrin müalicəsini davam etdirirlər, onları həyata qaytarırlar. Nəzərə alaq ki Açımlarımız aylarla öz ailə öz evlərini görə bilmirlər və çox ağır şəraitdə çalışırlar. Gəlin bu qaydalara əməl etmək və həkimlərimizə dəstək nümayiş etdirək. Əziz Sumqayıtlılar, şəhrimizin quruculuğunda, inkişafında, abaddlaşmasında, gözəl, müasir bir şəhərə çevrilməsində biz həmişə bir yerdə olmuşuq. Gəlin hər zaman olduğu kimi bu gün də həmrəy olaq, özümüzü, ailəmizi və şəhrimizi qoruyaq. Sumqayıt şəhər icra hakimiyyəti